Beşinci elementdə dünyaya rejissor Elxan Cəfərovun prizmasından baxmağa çalışdıq. Hamımız vurulmuşdu və sənə. Onunla populyarlıq. Çəkinirlər başa düşmürlər ki, kiməm mən? Kinonun keyfiyyət göstəricisi. İstəyən, sən elə getsən yaxşıdır onlar. Yavaş-yavaş gir. Rol almaq istəyənlər. Oy, hoqqa çıxardılar qalanında. Filmin öncəsində. Biraz da ailə haqqında danışdıq. Mənim atam xuligan. Və nəhayət Elxanı tanıdıq. Əslində axı bu şir evdən qaçdıdır. 20 oktyabr, saat 23-də çıxım, hamını ələ alım, deyim, danışım, qulaq asınlar mənə. ATV-nin 5-ci elementində. Ay, nə yaxşı Elxan, çək yaranı. Baş sponsor Nirrin Sağlamlıq və Gözəllik Mərkəzi.